Vallahi Bakıya bazlığa gelen ərəblər, bak senin benim ana bacımı siken ərəblər. Baba deyirəm Aslı. Ay ay ay, Ağustan kafasını. Orada sikilenler var ha, o İlhamın otellerinde biri var. Ay ay, onların içinde bizim bize yakınlık olanlar var ha, kime danışı istemesek de var. Ha, bu biz aydan gelmeyin, Mars'tan gelmeyin, bak ki benim bir koca nenem var idi. Ay ay, talışlarda oturanda kohum çıkardırdı ləzciyle de. Ay ay, pardon ha, ay hamı birbirine kohumdur. Hamı bir kökdən gəlir, bir soydan gəlir, oğuz soyundan gəlir. Daha insanlığın mənbəyinə hərək etməyək. Ay kardeş, hamı bir-birinə, ooo kızlar var, istikirləri yerə bilər. Hamısı bizim qohumlardır. Hamısı bizim qohumlardır. Vəziyyət yaxşı olsaydı, ərəblər gəlməsəydi, belə bir idarəçilik olmasaydı, onlar poladlar, mübarizlər, raquflar doğardı. Əl yarları doğan analar olardı. Bəli, bugün onları ərəb sikir. Babəkin sümükləri sızlayır. Bəli. Bəli, dəyərlər vətənlərim, bax, onlar götünü silməyə üç dəndaş gətirir, onlar da adət, ha, bax, Türkiyədə yağmur duasına çıxanlar var. Buradan mənim qonşularım da gedir yağmur duasına. Deyir ki, o demək deyil ki, biz dua eləyəcək, yağmur yağacaq. Yox, onluq deyil. Sadəcə bu bir genələksəl, bilmem, qədimdən gələn bir adət ənənədir. Necə biz ocağın üstündən tullanırıq. Yəni, ərəblər də bizim qızımızı silməyə gələn ərəblər, qızlarımızı qayırmağa gələnlər. Cibinə üç dənə daş qoyur. O, eyni zamanda işinin düküyə düz getməyinə də dəlalət edir. Götünü söz yox, o üç dənə daşdan silmir. Amma üç dənə daşı dar günü üçün və uğuru üçün qədim ənə, gör nə gündəyisə, götünü daşdan silənlər, gəlib qızlarımızı sikir. O qızlara da biz ağzımızın suya xaxa baxırıq, heç yaxına da gedə bilmir ya. Bax, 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 gör nədir, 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 heç nə yaşından ölürlər, dəmə? Yil keçən əsrin bir əsrdən biraz artıqdır, bir əsrdə neft çıxıqdı, canlıqdır. 43-cü ildən də hidrogen enerjisi, bor enerjisi çıxır, su. Ərəbin eşcəyi öldü, neft öldü, neft erası bitdi, 43-cü ildən bitdi. Zaten dünya hamısı elektrik görürsə, dünya enerjini dəyişir, hər yerdə dəyişirlər artıq. Hər yer. Samolyotlar belə, özü zariyyatka girib, özü gedəcək, daha su, su, su. Neft erası bitir, bitir. Ona görə bax. Ona görə Qətərin ərazisi 11 tam neçə min kvadrat kilometrdir. Amma təkcə Türkiyə dövlətindən, öz dövlətlərin ərazisindən iki də var. 22 tam neçə min kvadrat kilometr torpaq alıblar. Görürsün. Bilirlər ki, neft erası bitir. Bilirlər ki, o üstəlik qumsaqlıqdır, cəhənnəm də ora. Nə olsun belə yaraşıqlı nələrsə tikiblər, pul var tikirlər, sabah neft erası bitəndən sonra veran qalacaq, veran, veran qalacaq. Ona görə qaçırlar da cənnət məkan yerlərə. Neysə, çox uzadardım, çox danışardım. Sadəcə, qardaş, sən atan, baban, səni dünyaya gətirən atan, baban və yaxud babanın atası necə dünyasını dəyişibsə, 20 il, 30 il qabaqdan, 50 il qabaqdan, onu necə anırsansa, İmam Hüseyni də elə amcinən, elə yasını keçircinən. Sadəcə, artıq meymunluq edirsənsə, öz əzizlərinə etmədiyi İmam Hüseyni edirsənsə, sən cənnətə yox, cəhənnəmə də heç buraxmayacaqlar səni. Qalacaqsan ortalıqda. Hamısı yalan şeylər də ki, ağıllı olun. İşinizlə məşğul olun. İşinizlə məşğul olun. Ağıllı olun. O vaxtı bir ağıllı nəsil gəldi dünya İngiliz. İngiliz yönətdi. Bir geri zəkalı toplum var ki dünyada. Bunların nə o birisi Təvrata, nə İncilə də ucudurlar. Təmiz bir geri zəkalı, başa düşülməyən bir kitab, anlamayan bir istiqamətə soxmaq lazımdır. Vəssalam, soxdular o istiqamətə də dünyanın ən geri zəkalılar. Vəssalam, ona o da atılır, nə özünü döyür, qan tökür, körpələrini, belə qılıncdan şak-şak, başının qanını tökür ora. Sən dəlisən, gicdallaqsan sən. Dində, İslamda, ümumiyyətcə, insanlıqda belə bir şey mi var? Bu ağıldan siz Avropaya buraxanlar mısınız? Nə terror ilə milyonlarla, Almanya desən 15-20 milyon müsəlman var. Avropanın 30% müsəlmandır. Nə terror ilə öz devlətinizdə başınıza vurub, hər cürə meymunluq edirsiniz. Avropada oca gəlir, təmiz başqa adam olursunuz. Nizama girirsiniz. Və üstəlik də Avropanı bəyənirsiniz. Deməli, o gerizəkallıq orada qaldı, ha? Axmaqlıq orada qaldı, ha? Nəsə, çox uzatmayayım əzizim vətənlərim. Qara bayramımız mübarək olsun. Belə deyək. Qara bayramımızdır. Dəyərli vətənlərim, yasımızdır. Allah haqq uğrunda savaşanların başda İmam Hüseyn olmaqdan, onun ətrafındakı olmaqdan, bu günümüzdə də haqq uğrunda savaşanların, dünyasını dəyişənlərin hamısına Allah rəhmət eləsin. Bu yolda mübarizə aparanların da Allah yoluna nurlu işıq saçsın. Və salam. Sağ olun, salamat qalın.